Amma müsəlman olaraq namaz qılmağımız vacibdir. Bir dənə onu deyirəm. Aynur xanım, sizə nə? Dayəlik necə sənətdir? Hər bir sənətin önəmi var. Hamısı da lazımdır. Xarı bülbül əvvəl vardı, indi yoxdur darayda. Bax, bayaq makyaj etmədiniz. Nəsə fikirləşdim ki, o makyajdan xoşum gəlmir. Çimdim, çıxdım təzdən. Tak, İnstaya xəbər. Asıl İnstaya tutmuşu dəli olublar. Bir dəvə elədilər. Salam, hələ də ümid var mənə qismi. Hə. Bəyək hazırlaşın. Hə, heç nə. Bir dənə əlimi sındırmağı vərdişdən şey eləsəm, lap qəşəngi olacaq. Müsəlmanım, əlhəmdülillah, müsəlmanım. Və nə krem idi? Bu, Medipilin üst kremi. Çox qəşəngdir, qızlar. Deməli, bunu vuraq. Məsələ, bunu vurmaq istəyir, bilmirəm. Bunu vuraq. Hanı mənim üzümün sponjı? Aa, yerə düşdü axı bəyəqlarım. Hə, yerə düşdü. Başqasını götürək. Təmizini götürək. Və bundan vuraq. Mən sponjları bax belə eləyirəm, qızlar. Bax, göstədim sənə. İstifadə edib düzürəm bura, belə. Sonra onları götürürəm, yuyuram. Ya Vüsalə yuyur, ya da Məryaşqa yuyur. Bu birisini də qoyum bura, bu birisi də uşu kirlidir. Və qabın içindən təzəsini çıxardıram. Təzəsin yox, bunlar işlənmişdir. Yuyulmuşum çıxardıram. Lap təzələri burada yığmışam, qoymuşam hamısını. Bir 5 dənə də burada var. Onlar təzədir də. Onlara əl vurmamışam. Aynur xanım təzə şey. Какая фирма у вас убирает? Какая фирма у нас? У меня помощница дома постоянно. У меня не фирма, девочки. Yuxuda sizi gördüm. Can, serum под глаза, namaz qılırsınız. Kravatınızı dəyişmisiniz? Yox. Как познакомились с мужем на свадьбе? Haralısan? Azərbaycanlı. Bunu içdi mi? Beşdə oyanmaq üçün neçədə yatırsan, hər kəsin öncəliyi var da. Mənim ailəmdir. Sonra başqa şeylərdir. O tərəfləri sizə görsətmirəm və yaxud az göstərirəmsə, o demək deyil ki, onlar mənim həyatımda yoxdur və yaxud azdır. Hacı oğlu, çox təşəkkür edirəm. O demək deyil də, yəni. Anladınız mı? Yəni, bir az empatiya qursanız, lap gözəl olar. Mən uşaqlarımla ev tapşırığında edirəm, deyirlər. Hansını ki, məktəbdə etmirlər, onlarla evdə edirəm. Yəni, mən burada pravdivat eləməyəcəm də, yetərincə zaman ayırıram uşaqlarıma da. Ay, qız, hə, kimdir? Tanalı mənim kim burada? Şampunun daslonasıdır, qızlar. Slökkim parım, deyək ki, çox qəşən şampudur, mən ancaq onunla yuyuram. Sizə də məsləhət görürəm. Axır ki, neçə gündən sonra, nə? Pis mənada soruşmadım. Ya, narahat olmayın. Pis mənada soruşmadım deyəndə onun yəqin ki, izləmirsiniz də mənə. Çünki siz mənim izləyicim olsanız gün rejimimi bilərsiniz də. O sualı vermək məntiqsizdir. Yəni, görürsünüz ki, şükür Allaha savadsız deyilik. Yəni, bencil deyiləm. Ona görə, məncə onun cavabını da bilməliydin də, amma evi yoxdur. Göstərin də nəyi? Otağınızı göstərə bilərsiniz. Bacımı, mən insan bunu göstərə bilərsiniz. Göstərərəm indi. Paltar otağım yoxdur, qızlar. Tələbə indirimi bitdi. Hə, zaqarını tondu, qapı qaradır, bax. Da bundan da o tərəfə qara yoxdur da. Bəyək, bəzənmədim, yoxsa yuxudaydım, çimdim təzdən, qızlar. Çünki saçlarıma bəyənmədim. Heç makyaj edə, mən də eləyə bilməm. Hacı oğlu, çox təşəkkür edirəm hədiyəncə. Aslı, üzümü qaraqdım. Amma kojam rəngi elədim də, neyiniyim? Mən elə gəri belə daha baxımlı olur insan, bilmirəm. Həmişə gözəl. Çox sağ olun, qızlar. Canlıdır. So, bir damcı vurdum. Bunun olsa tekstur olsa çox-çox yüngüldür. Yəni, üzün təmiz olmalıdır da. Onu istifadə etməkdən ötürü. Əla. Kofiyə şəkər qatmıram. Ananız rəhmədə gedib, nənəm böyüdüb sizi. Bəli, o sualları verməsə sevinərəm. 55 milyon dəfə demişəm ki, elə suallar verməyin. Çünki mənim modumu yendirirsiniz. Ayala cavab verin. Mustafa Ayva, bir də yaz da zəhmət olmasa, şey edəmirəm ki, inansan oxuya bilmədim.
bilərəkdən yox da, yəni bilməyərəkdən şeylər çox keçir. Saçımda boya yoxdur. Tak. Oktyabrın 1-i hansı mağazada olacaqsınız? Nə? Boşa düşmədim. Necə? Nə bilim. 2 dənə evladım var. Və hanı bunun üzümə vurduğum? Hə, burada. Qız nəsə ya balıq bürcü şampunu göstər. Yaxşı. Sizə baxım, gedim üzümə krem vurum. Nə vaxt seçirsiniz qalibi? Bugün istəyirəm seçim proqrama görə. Hə, getdim, çimdim, təsəvvürlə. Bunu vururam qızlar.